Əziz Səməd, əvvəla məndən və İsmaildan böyük salamlar. Əzizim, mən xəstəyəm. Göz xəstəsi olmaq çox pisdir. Bir gözüm tamam kör olub. Heç bir müalicənin xeyri yoxdur. Neyin emək olar? Görünür qismətim beləymiş. Allah sənə can sağlığı versin. Əgər sənin köməyin olmasaydı, çoxdan bu dünyadan getmişdim. Səməd, elə düşünmə ki, mən sənə müraciət edərkən mənə vağrı hiss eləmirəm. Mən çox məğrur adamam. Lakin qismətin acılığı məni sənə müraciət eləməyə məcbur eləyir. Bunun müqabilində mən gecə gündüz Allahdan sənə sağlamlıq diləyirəm. Eybi yoxdur. Mənim istirablarımın sona yetməyinə az qalıb. İsmail artıq kənd təsərrüfatı institutunda təhsilini başa vurmaq üzrədir. Bəlkə biraz onda vəziyyətimiz düzəldi. Sən elə bilmə ki, sənə müraciət eləmək asan gəlir. Gözümün yaşını saxlaya bilmirəm. Lakin çıxılmaz vəziyyətdəyəm. İsmail cəmi 320 manat pul alır. İki nəfərik. O indi işləyə bilmir. Səhər saat 9-dan axşam saat 5-ə, bəzən də 7-yə kimi dərsdə olur. Ona görə də xahiş eləyirəm ki, söz verdiyin kimi bizə kömək eləyəsən. Qışdır, soyuqdur, acılıqdır, çox çətindir. Hələ bütün bunlardan əlavə, İsmailin geyimi yoxdur. Təkcə bir köynəyin içində qalıb. Bu vəziyyətdə dərsə gedir. Ətrafdakıların ona necə münasibət göstərdikləri, ona nə gözlə baxdıqları sənə aydındır. Bir daha üzr istəyirəm. Yoxluq məni səni narahat eləməyə məcbur eləyir. Artıq bir neçə gündür ki, acıq. Ümid eləyirəm ki, bu ağır vəziyyətimdə məni darda qoymayacaqsan. Nə qədər mümkün eləsən, kömək elə. Sənin bədbəxt Pərixanın bacın, Vəkilova. Ünvanım Gəncə şəhəri, ev 31. Hörmətli Səməd Vurğun, bu məktub sizə Azərbaycanın azadlıq və istiqlaliyyətini, sərbəst inkişafını düşünən, arzulayan və öz həyatını bu yolda qurban verməyə hazır olan gənclərin adından yazılır. Hörmətli Səməd, bu məktubu yazan bizlər, zəncirlənmiş Azərbaycan xalqının vətənpərvər gəncləri çox şadır ki, bizim bu cür ağır şəraitdə olsa belə böyük sənətkar şairimiz var. Biz sizinlə sizin sənətiniz və tutduğunuz müqəddəs almanla fəxr edirik. Bu sonsuz fəxrlə yanaşı bizim həm də böyük kədərimiz, həyəcanlı təşvişimiz vardır. Bütün dünya ədəbiyyatında özünə mühüm yerlərdən birini tuta biləcəyi Azərbaycan dahilərinin, yüksək sənət ustalarımızın əlimizdən alındığı yadımıza düşərkən biz həyəcanlanır və qorxuruq ki, sənətə və ədəbiyyata mane olan, onun çəkiləməsinin qarşısına səs çəkən indiki həyasız qanunlar sizin də qaynar istedadınızı çərçivə içərisinə ala bilər. Biz qızıl qəfəs içində süni mahnılar oxuyan bülbülü yox, gözəl bahar bağında əlva çiçəklər içində incə, zərif rubailər tərənnüm edən bülbülü dinləmək istəyirik. Hörmətli Səməd, nə üçün vaxtilə bütün dünyada dahi şairlərlə tanımış Azərbaycan, indi Sovet Cumhuriyyəti qurulduğu bir dövrdə 60 üzvü olan Riyazlılar İttifaqına malik olsun? Nə üçün öz vətəndə əsarət və ehtiyac içərisində yaşayan Azərbaycanlı öz milli hüquqlarını istifadə etməsin? Buna səbəb Azərbaycanlıların özləridirmi? Əcnəbi balaların təhsil almağa hər cür imkanları olduğu halda, böyük zəkaya, zehnə malik Azərbaycanlı uşaqların səhərdən axşama kimi bir parça çörək üçün avara qalmalarına səbəb nədir? Azərbaycanın institutlarında tədris edilən elm kitablarının dilimizə tərcümə edilməməsinə səbəb nədir? Azərbaycanlıları daim ruslardan asılı etməkdirmi? Cəbhədə ruslarla birlikdə çarpışan Azərbaycanlıların milli dövlət dilinə malik olmamasına səbəb nədir? Ədəbiyyatımızın süniləşdirilməsi və çərçivə içinə alınmasına səbəb nədir? Bunlar bizi daim düşündürən məsələlərin cüzi bir hissəsidir. Əziz Səməd,
Biz sizə edəcəyimiz mübarizənin məqsəd və yollarının hamısını sizə şərh etmək fikrində deyilik. Lakin sizə çatdırmaq istəyirik ki, qolları bağlı Azərbaycan xalqının istiqlaliyyəti uğrunda son ana qədər mübarizə edəcəyimizə and içmişik. Bizim sayımız sonsuzdur. Bir sıra qab dibi yalayanlardan başqa hamı bizimlədir. Bizim bu məktubu yazmağımıza əsas səbəb sizin son çıxışınız oldu. Həmin çıxışınız bizə Namiq Kemalın bu sözlərini xatırlatdı. Ədəbiyyatsız bir xalq dilsiz insana bənzər. Dil kəsənlərsə cəllatlardır. Siz heç bir şeydən çəkinməyin. Bütün xalq sizinlədir. Biz gənclər isə siz ziyalılardan dərs almaq istərdik. Əfsus ki, sizinlə danışmağa ümumi dilimiz yoxdur. Hörmətli Səməd, əgər siz heç olmasa bizim bu fikirlərimizin biri ilə razılaşırsınızsa, o zaman bunu bizə bildirmək məqsədi ilə Azərbaycanın şərəfinə Vətən Ulduzları adlı bir şeir yazın. Biz yalnız o zaman fəxrlənmək ola bilərik ki, müasir şeirimizin atası bizim səsimizə səs versin. Hörmətlə Dönməzlər. 11 may 1944-cü il. Bu imzasız məktubu ilk dəfə mərhum akademik Zeybniyadov Dövlət Təhlükəsizlik Komitəsinin arxivindən tapıb 1990-cı il 16 mart tarixində Azərbaycan Gənclər qəzetində dərc etmişdir.